11'liğiyle sizlere tanış edeceğim. Bilinem ki səbirsizliğiyle istamaraçılar siz gözləyirsiniz ki komandalar bu oyuna hansı heyətlə çıxırlar. Biraz səbir edək və budur komandanı artıq burada olan azarkeşlər alqışlayırlar və mən əminəm ki siz də əziz CBC televiziyasının tamaşaçıları yerinizde artık bunu edirsiniz. Azerbaycan'ın en güçlü iki komandası Qəbələ, Qarabağ bir kadar sonra bu mühteşem maç başlanır. Ben reportajın evvelinde Rüstem sen bildirmiştin ki Qarabağ keçen mövsüm Kızıl Dubla imza atmıştı ama etraf edək həmin Kızıl Dubla imza atan futbolçular bu heyətdə heç də hamısı deyil. Bu barədə de reportaj arasında məlumat verəcək. İndi isə gəlin komandalarımızı alqışlayaq. Ve hem Qəbələyə, hem Qarabağa uğurlar arzulayaq. Sayca 24. Azerbaycan çempionatı onlar için başlayır. Mütəmaşa Sadıqov ve Qəbələnin kaptanı Dodo Azerbaycan 3 rəngli bayrağını da havalandıracaklar. Kaptanlar az uğru. İrəliyirlər. Dodo böyük coşkuyla karşılandı azarkeşler tərəfindən. Düz tribuna yanından keçilər. Hətta hal-hazırda iki kapitan tribunadadır. Məncə bu çox gözəl bir təcrübədir. Yəni futbolçularımız azarkeşlərimizə yaxın olmalıdır və Qəbələdə hazırda şahidi olduğumuz bak, bu mənzərəni alqışlamağa dəyər. Yad oldu.